Sentyabrın 12-sində Prezident İlham Əliyev Bakının Xətai rayonundakı 5 saylı Bakı Peşə Liseyində həyata keçirilən təmir və yenidən qurma işlərindən sonrakı vəziyyətlə tanış olub. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abdalov görülən işlərlə bağlı dövlət başçısına məlumat verdi. Qeyd edək ki, bu təhsil ocağı 1971-ci ildə Respublikada radio elektronika sənayesi üçün fəhlə kadrlarının hazırlanması məqsədi ilə Bakı Radio Zavodu nəzdində açılıb. Peşə məktəbi 1985-ci ildə 960 yerlik bu kompleksə köçürülüb. 1996-cı ildə isə məktəbə 5 saylı Bakı Peşə Liseyi statusu verilib. Liseydə 2013-cü ildən yenidən qurma işləri başlayıb və yeni emalatxanalar yaradılıb. Bu il isə təhsil ocağının 3 mərtəbəli tədris korpusunda təmir işlərinə başlanılıb və yüksək səviyyədə həyata keçirilib. Dövlət başçısı liseydə yaradılan şəraitlə yaxından tanış oldu. Bildirildi ki, liseydə 41 kabinet yaradılıb. Bunlardan 7-si fən kabineti, 3-ü laboratoriya, 23-ü ümumi təhsil fən kabinetləridir. Təhsil ocağında 8 tədris emalatxanası var. Qeyd olundu ki, liseyə 2013-cü ildən ilk peşə ixtisas təhsili müəssisələrinin infrastrukturunun inkişafına yönələn, dövlət biznes partnyorluğuna əsaslanan müasir Azərbaycan peşəkarları layihəsinin icrasına başlayıb. Layihə çərçivəsində müxtəlif peşələr üzrə yüksək maddi-texniki bazaya malik tədris otaqları yaradılıb. Liseydə turizm sektoruna aid ixtisasların hazırlanmasına da böyük əhəmiyyət verilir. Bunun nəticəsidir ki, bu il ölkəmizdə keçirilən ilk Avropa oyunlarının iştirakçılarına xidmət göstərmək üçün 200 nəfərdən artıq müxtəlif peşələr üzrə kadrlar hazırlanıb. Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafının sürətləndirilməsi ilə bağlı qəbul edilən xüsusi dövlət proqramında nəzərdə tutulmuş tədbirlər planına uyğun olaraq bütün sosial sahələrdə olduğu kimi təhsil müəssisələrinin əsaslı şəkildə yenidən qurulması, yeni məktəb binalarının, uşaq bağçalarının inşası prosesi məqsədyönlü şəkildə uğurlu həyata keçirilir. Paytaxtda və ətraf qəsəbələrdə, eləcə də respublikanın hər yerində orta məktəb binaları yüksək standartlara uyğun şəkildə yenidən qurulur və lazımi avadanlıqla təchiz edilir. Təhsil müəssisələrinin ərazilərində abadlıq işləri həyata keçirilir. Yeni yaşıllıq zolaqları salınır. Məktəblərin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində də mühüm işlər görülür. 5 saylı Bakı Peşə Liseyində istehsalat təlim dərslərini yüksək səviyyədə həyata keçirmək üçün bütün ixtisaslara uyğun emalatxanalar yaradılıb və lazımi avadanlıqla təchiz olunub. Təhsil ocağının geniş ağzalında isə həm rayon, həm də respublika əhəmiyyətli tədbirlər keçirmək mümkündür. Məktəbin idman zalı da müasir səviyyədədir. Liseydə bu ildən yeni fizika və kimya laboratoriyaları və kitabxana yaradılıb. Bildirildi ki, 2015-2016-cı tədris ili üçün bir neçə dövlət qurumu və özəl təşkilatların sifarişi əsasında liseydə kadr hazırlığı nəzərdə tutulub.